Çeçenistan lideri Ramzan Kadyrov, Dağıstandan olan senator ve milyarder Süleyman Kerimov, hemçinin Dövlət Dumasının iki deputatı Behan Barakoyev ve Rizvan Qurbanovu qan davası ilə hədələyib. Kadyrov bu barədə Respublikanın Təhlükəsizlik Blokunun nümayəndələri ilə keçirilən görüşdə bildirib. Buna səbəb, sentyabrın 18-də Moskvada Wildberries ofisi yaxınlığında baş verən hadisələr olub. Bir grup şəxsə sifariş veriblər ki, mənə sui-qəst hazırlasınlar. Bununla bağlı şahidlər də var. Əgər əksini sübut etməsələr, Barakoyev, Süleyman Kerimov, Rizvan Qurbanova rəsmən qan davası elan edirəm. O məlumat verib. Qeyd edək ki, Süleyman Kerimov Rusiyanın ən varlı iş adamlarından biridir. 2019-cu ildə onun sərvəti 6,3 milyard dollar olub. Behan Barakoyev sahibkar Dövlət Dumasının İnquşetiyadan olan deputatıdır. Rizvan Qurbanov Dağıstan əsilli siyasətçi, Dövlət Dumasının Başqırdıstandan olan deputatıdır.